Yenə gəlmişik Zərdəb rayonunun Allahqulu kəndinə. Deməli, biraz naxoşuq, amma heç bir xəstəlik bizi dayandıra bilməz. Gördüyünüz kimi bura mənim balaca bağımdır. Burada nadir meyvələrdir. Britaniya alçası, sonra greyfrut, sonra Yapon əzgilidir, İrlandiya şaftalısı. Yəni bu illərim inşallah bol meyvə gözləyir. Bu məşhur armud var. Qış beresi deyirlər də. Ha, bu odur. Bu armuddur. Yəni, Allahqulu bağında bu bir dənə bizdədir, Zərdəb rayonunda. Başqa yerdə yoxdur bundan.